Ali təhsil müəssisələrinə qəbul olmaq üçün ixtisas seçimi müsabiqəsinin nəticələri açıqlanıb. Xəbər zamanı xəbər verir ki, abituriyentlər Dövlət İmtihan Mərkəzinin internet səhifəsindən şəxsi kabinetin istifadəçi adı, fin kodu və parolunu yazmaqla və ya bütün mobil operatorlardan iş nömrələrini 7727 nömrəsinə göndərməklə nəticələrini öyrənə bilərlər. Gənclərin təşəbbüsünə və inkişafına dəstək İctimai Birliyinin sədri Toğrul Allahverdilinin müvafiq əmri ilə Aysel Məmmədova birliyin katibliyinə baş katib təyin edilib və katibliyin formalaşdırılması işi ona həvalə edilib. Aysel Məmmədova 19 yanvar 1993-cü ildə Göyçay şəhərində anadan olub. Orta təhsilini Göyçay şəhər Rəsul Rıza adına bir sayılı orta məktəbdə, ali təhsilini isə Sumqayıt Dövlət Universitetinin tarix fakültəsində alıb. Aysel Məmmədova ictimai fəaliyyətə təhsil aldığı Sumqayıt Dövlət Universitetində Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri kimi başlayıb. Təhsil aldığı illərdə ölkədə və ölkə hüdudlarından kənarda bir sıra beynəlxalq tədbirlərdə iştirak edib. Bir çox layihələrdə təlimçi və moderator kimi fəaliyyət göstərib.